Prezident İlham Əliyev Cəbrayıl şəhərində mənzil inşaatı dövlət agentliyi tərəfindən inşa edilən ilk yaşayış məhəlləsi Cəbrayıl yaşayış kompleksində aparılan tikinti işləri ilə tanış olub. Mənzil inşaatı dövlət agentliyi idarə heyətinin sədri Sadiq Sadıqov dövlətimizin başçısına tikinti işlərinin gedişi barədə məlumat verdi. Qeyd olundu ki, ümumi sahəsi 7,9 hektar olan yaşayış kompleksi 33 binadan ibarətdir. 4 mərtəbəli və 5 mərtəbəli binalarda ümumilikdə 718 mənzil olacaq. Onların 8-inin bir otaqlı, 136-sının 2 otaqlı, 8-inin 2 otaqlı studiya tipli, 392-sinin 3 otaqlı, 168-inin isə 4 otaqlı olması nəzərdə tutulur. Altı kvartaldan ibarət kompleksin inşası sürətlə və keyfiyyətlə həyata keçirilir. Bütün mənzillər tam təmirli olacaq. Mətbəx mebeli və qaz plitəsi su, qaz və elektrik sayğacları ilə təchiz ediləcək. Binalar liflə və mərkəzləşdirilmiş qazanxana vasitəsilə istiliklə təmin olunacaq. Yaşayış binaları ilə yanaşı ərazidə park, sosial məişət obyektləri, yeraltı və yerüstü avtodayanacaqlar, istirahət guşələri, uşaq oyun və idman meydançaları da istifadəyə veriləcək. Dövlətimizin başçısına Şirvan, Lənkəran və Yevlax yaşayış kompleksləri barədə də məlumat verildi. Qeyd olundu ki, 8 hektardan çox ərazidə 25 binadan ibarət Şirvan yaşayış kompleksinin inşasına başlanılıb. Burada 9, 14, 12 mərtəbəli 11 bina inşa ediləcək. İkincisi yekunlaşmaqda olan Lənkəran yaşayış kompleksində 9 mərtəbəli 5 bina inşa edilib. Binalarda ümumilikdə 240 mənzil var. Yeddi mərtəbəli 6 binadan ibarət Yevlax yaşayış kompleksinin inşasına tezliklə başlanılacaq. Kompleksdə 28-i 1 otaqlı, 14-ü studiya tipli, 84-ü 2 otaqlı, 139-ü 3 otaqlı, 64-ü isə 4 otaqlı olmaqla ümumilikdə 329 mənzil olacaq.